Axır ki, bu təmir məni xəstələndirməyi bacardı. Evi söküb tökdüyümüzdə mətbəxi bilirsiniz ki, çölə çıxarmışıq. Havalar da məni görüb lap ot elədi. Ona görə də xəstəlik məndən də yan keçmədi. Və başımıza bir iş gəlib bu daşlarla bağlı. Onu danışmaq istəyirəm bu videoda sizə. Bu kərpici alan zaman ara doldurucu, yəni fuqasını satıcı boz rəngə vermişdi. Halbuki mən ağ istəmişdim. Nəysə onu buradan Bakıya təzədən aparıb qaytardıq. Orada ağ və bu rəngi göstərdilər. Ağ divarda çox şit görünürdü, donuq görünürdü deyə bunu seçdim. Amma başqa bir daşın arasında bu idi. Biz gətirdik, vurduq. Çox şit, sarı görüntü alındı. Quruduqca ümidlə gözlədim ki, düzələcək. Üzərindən də mat lak vurmağımız lazım idi. Usta lakı vurmağa başlayan kimi elə bil ki, daşların arasına sarı kök tökdün. İğrənc bir şey alındı. Ona görə məcbur olub belə kərpicləri tək-tək lakladıq. Nəysə bu daşların üstündə bir qara bulut gəzir, amma görəsi onu xeyir olsun.